Sistem müəllimləri üçün təşkil etdiyimiz Python təlimlərimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu video dərsimizin mövzusu olduqca maraqlıdır. Bugün sizinlə birlikdə biz şərt bloklarından, ümumiyyətlə, yəni conditional dediyimiz həmin o şərt strukturlarının hamısından danışırıq. Mövzu başlıqlarımıza baxsanız, ilk öncə if izah edirik, sonra if və else-i birlikdə izah edirik, sonra elif nəyə lazımdır, onu anlamağa çalışırıq. Ondan sonra bu silsilə şəklində qurulan strukturlarda if, if, if yazsaq nə baş verər, elif, elif, elif yazsaq nə baş verər, bunları öyrənirik. Ondan sonra ternary operator dediyimiz, yəni bir sətirli şərt strukturlarını öyrənirik. Ondan sonra isə nested, yəni yuvalanmış şərt strukturlarını öyrənirik və təbii ki, burada if strukturları yazmışam, burada təkcə if yoxdur, içində elif də var və ya if də gedə bilir. İndi burada sonra vəziyyətə görə dəyişir, bunu yerində öyrənəcəyik və kompleks conditions dediyimiz bir neçə şərtin birlikdə işlədilməsinə baxırıq və burada bizim özünüz bilirsiniz ki, belə deyək də, əlavə açar sözlərimiz olacaq. Bu açar sözlərimiz isə aydın məsələdir ki, notdur, ordu, bir də deməli and-dir. Yəni bunlar da bu hissədə biz sizinlə birlikdə öyrənməyə çalışacaq. Və bundan sonradakı bərabərlik işarəsi ilə izin fərqini anlamağa çalışacaq. Yəni nə zaman bərabərlik işarəsi, nə zaman da izdən istifadə olunur və olunmalıdır. Mövzumuz bu qədər rəngarəngdir, genişdir, lakin mən təkcə kod yazmaqla kifayətlənməyəcəm. Həm də mən burada sizin üçün lövhə götürəcəm və həmin lövhənin üzərində prosesləri real həyat misalında izah edib ondan sonra kodlarını yazmağa çalışacaq. Və ilk öncə gəlin biz birinci situasiyamızı quraq və başlayaq bu şərt bloklarını öyrənməyə. Lakin mən burada hər bir mövzuya uyğun ayrı bir situasiya qurmuşam. Misal üçün biz təkcə if izah etmək üçün bir təsəvvür edək ki, tək və cüt ədəd müəyyənləşdirmək tələb olunur. Gəlin ilk öncə burada qısa şəkildə yazaq məsələ nədən ibarətdir. Yazaq ki, tək ya cüt Azərbaycanca. Bu da belə bir problemimiz olacaq. Tək ya cüt ədəd yazaq. Ədədin tək və ya cüt olduğunu tapan kod deməli hazırlamaq istəyiriksə, əgər burada bizə şərt bloku mütləq lazım olur. Misal üçün, siz nədən bilə bilərsiniz ki, ədəd təkdir? Misal üçün, 5 tək ədəddir, lakin buna qarşılıq olaraq, misal üçün, 4 tək ədəd deyil. Bunu haradan bilərik? Əgər bu ədədlərin hər ikisini 2-yə bölsək, bizə, misal üçün, bu 2 verər və bunun qalığında 1 qalar. Lakin bunu biz 2-yə bölsək, burada isə təmiz bölünmə baş verər və qalığında heç nə qalmaz. Yəni, qalığında bir növ 0 qalar. Və biz buna görə də müəyyənləşdirə bilərik ki, ədədimiz təkdir və ya cütdür. O zaman bizə nə lazımdır? Qalıqlı bölmə operatoru lazımdır. Siz bilirsiniz ki, A bu şəkildə B yazdığımız zaman Python-da qalığı alırıq. Yəni, burada nə alırıq? Qalıq. Yəni ki, qalığı tapırıq və qalığın qiymətinə görə də biz təyin edə bilərik ki, daxil olunan ədəd təkdirmi, yoxsa cütdürmü? Bu izahı verəndən sonra PyCharm-a qayıdaq və görək bunu biz Playground-da necə yerinə yetiririk. Elə bu misalda biz şərti ilk öncə işlətməyə başlayırıq. İlk öncə istifadəçidən integer tipində bir ədəd istəyək. Ona görə də yazaq ki, ədəd bərabərdir. Integer yazaq, integer, ondan sonra da input yazaq, input. Ondan sonra da prompt olaraq qeyd edək ki, ona bir tam ədəd daxil deməli et ya da t ilə yazaq. Daxil et deyək və istifadəçi bizə bir dənə tam ədəd göndərsin. Ondan sonra biz götürək bu ədədi, başlayaq şərtə salmağa. Deyək ki, baxın if şərti qoyuruq. Deyirik ki, ədəd, yəni gələn o həmin ədəd dəyişəni, qalıqlı bölünsün, deməli, 2-yə, bərabərdirsə, misal üçün, 0-a, belə bu halda, yəni ki, onun qalığı yoxdursa, belə deyək, bu zaman aşağıdan yazırıq ki, print yazaq ki, bu ədəd cütdür. Misal üçün, bu ədəd, deməli, cütdür. Və bunu bu şəkildə təyin edir. İndi burada bir şeyə fikir verməyinizi istəyirəm. İlk öncə şərt strukturlarında iki nöqtəni hökmən qoyuruq. Yəni, iki nöqtə qoymadan alınmır və iki nöqtəni qoyandan sonra da yeni sətrə düşəndə avtomatik olaraq indentation verir və indentation nə olduğunu biz izah eləmişdik. Dedik ki, hər hansı bir kod bloku başqa bir kod blokunun içərisində fəaliyyət göstərirsə, bu zaman onlar bir-birindən indentationla ayrılırlar. Yəni ki, misal üçün, dördüncü sətir burada üçüncü sətirə tabidir. Yəni, üçüncü sətir icazə verdiyi halda dördüncü sətir işə düşür və bu icazə vermədən nə ilə müəyyən olunur? Yəni, düzgün olduğu halda. Misal üçün, biz deyirik ki, əgər daxil
edilən ədədi 2-yə böləndə qalıq qismində 0 alınırsa, yəni qalıq alınmırsa, o zaman bu blok işə düşür və yazır ki, bu ədəd cütdür. Gəlin indi bu kodu yoxlayaq, ondan sonra davamını danışaq. Bir ədəd daxil edeyim. Misal üçün biz 6 daxil elədik. Bu ədəd cütdür deyir. 6 doğrudan da cüt ədəddir. Və beləcə biz şərt blokunun ilk işini görmüş olduq. Və indi burada başqa hal nə ola bilər? Qalıq 0-a bərabər olmaya bilər və artıq biz kodun bu hissəsini kopyalayaq. Biz artıq bunu bitirmiş sayılırıq. Bunu gətirək plana və if ilə bağlı olan hissəyə əlavə eləyək bunu. Burada bu bitdi. İndi gəlirik if ilə else bir yerdə işlənməsinə. Yəni bundan aşağıya düşürük. Baxın hələ də blokun içindəyəm. Yəni nə qədər aşağı düşürəm düşüm, bu ifin içindəyəm. Yəni proqramın əsas gövdəsinə qayıtmamışam. Əsas gövdəyə qayıtmaq üçün bu hissəni silirəm və bu zaman artıq proqramın təməl gövdəsinə qayıtmış oluram. Buradan else yazacağam. Yəni digər halda else. Digər halda da nə ola bilər? Təbii ki, qalığı sıfıra bərabər deyilsə, bu zamanda ədədimiz nə olmalıdır? Tək olmalıdır. Mən indi primitiv halda yanaşıram buna. Bu zamanda yazıram ki, print, yazaq ki, bu ədəd deməli təkdir. Bu şəkildə təkdir. Bu şəkildə yazdıq və biz ədədin tək və ya cüt olduğunu müəyyənləşdirən kodu yazdıq. Gəlin indi görək, bu kod işləyirmi? Ram verək və bura misal üçün 5-i daxil eləyək. 5-ə də tək deyir və bir də kodumuzu çalışdıraq, misal üçün 11-i daxil eləyək. 11-ə də tək deyir və beləcə biz təki və cütü müəyyənləşdirmiş olduq və həm də proqramda if ilə else-in nə tər işlədiyini öyrəndik. Deməli, bura qədər olan müəyyən bir şərtə cavab verən haldır. Məsələn, bu kod bloku, buradakı 3-cü sətirdəki kod bloku müəyyən bir hala uyğun gələn vəziyyətdə işə düşən koddur və digər isə bu hal uyğun olmayanda, yəni qalan bütün hallarda işə düşən kod blokudur. Bunu da bu şəkildə kopyaladıq və planımızın ikinci hissəsinə, yəni ki, if ilə else-in olduğu yerə əlavə elədik bunu da. Aşağı düşdük. Elif nədir? Gəlin indi elifdən danışaq və elif ilə else-in əlaqəsini anlamağa çalışaq. Elif ilə deməli, if, elif və else üçü bir yerdə şərt strukturlarının təməlini təşkil edəcək bizim üçün. Misal üçün, burada biz üçüncü bir halda bu misal üzərində yoxlaya bilərdik, lakin bu misal bizə üçüncü şərti yoxlamağa bir o qədər də uyğun bir misal deyil. Ona görə də mən misalı tamam dəyişmək istəyirəm. Misal üçün, sabaçka bilirsiniz ki, bu işarə sabaçka. Sabaçka nəyin içində olur? Sabaçka olur e-maillərin içində, sabaçka olur deməli, şeylərin içində. Belə deyək də, hashtaglərin, hashtag deməyək də bunu, yəni istifadəçi adlarının içərisində. Misal üçün, Sabaçka Vali Aliyev yazdığınız zaman siz hər hansı bir istifadəçinin Telegram ünvanına və ya misal üçün, bildiyim qədərlə Instagramda da belədir. İndi istifadə eləmirəm, ona görə tam dəqiq bilmirəm. Çata bilirsiniz və ya siz yazdığınız zaman ki, Vali Aliyev, Sabaçka misal üçün, mail.org yazdığınız zaman da ki, həmin adamın e-maili çıxır və bu zaman sabaçkadan istifadə edərək biz təyin edə bilərik ki, həmin o, belə deyək də, daxil edilən məlumat istifadəçi adıdırmı, yoxsa e-maildirmi. Bunu təyin etmək üçün də yenə də bir şərt bloklarından istifadə edəcək. İlk öncə datamızı daxil edək. Bu data dediyim nədir? Həmin o e-mail ünvanı və ya sizin dediyinizdən həmin o istifadəçi adlardır. Data bərabərdir. Yazaq ki, integer yox, sadəcə input, yəni ki, datanı götürürəm oradan. Yazıram ki, veriləni daxil edin. Veriləni daxil edin. Bu şəkildə yazıram və iki nöqtəsini qoyuram. İstifadəçi verilərini daxil edir. Mən bu verilərlə nə edirəm? O zaman verilərin baxıram, deməli, ilk öncə verilərin STR olduğunu müəyyənləşdirirəm. Verilən mütləq şəkildəki STR-dir. Çünki siz öyrənmişsiniz və bilirsiniz ki, konsoldan gələn bütün datalar əslində STR datası olaraq gəlirlər. Yəni, onlar başqa bir şey ola bilməzlər. O zaman mən STR içərisində start, deməli, stop stepdən istifadə edib və ya hər hansı bir indeksləmə, yəni hansısa bir indeksdən istifadə edib bu indeksdə nəyin olduğunu təyin edə bilərəm. Yəni, əsas məqsəd burada sabaçka işarəsini axtarmaqdır. İndi gəlin onu eləməyə çalışaq. Dediyimiz kimi, burada biz istifadəçinin məlumatını götürürük və bu məlumatın birinci indeksinin ilk öncə deməli, sabaçkaya bərabər olub-olmadığına baxırıq. Və bunun üçün də yazırıq ki, if, deməli, data, bu şəkildə daxil edək datanı. İlk, əgər datanın böyük mötərizələrimizi açaq və sıfırıncı indeksi, yəni əslində bilirsiniz ki, indeksləmə sıfırdan başladığı üçün onun sıfır dediyi mənim üçün birdir. Əgər sıfırıncı indeksi bərabərdirsə, belə deyək də, əvvəlcə bərabər olmayan halları
gəlin, bir yaxşı bərabər olan haldan başlayaq. Bərabərdirsə sabaçkıya, amma sabaçkanda dırnaq içərisində yazmaq lazımdır. Bu şəkildə sabaçkıya. O zaman biz burada bir qaytara bilərik ki, print, misal üçün, bu bir user name olacaq. Yəni, bu bir istifadəçi adı olacaq. Və o zaman davam edirik. Ondan sonra da deyirik ki, elif, yəni ki, ikinci halda deyirik ki, əgər datanın, deməli, sıfırıncı indeksi bərabər deyilsə, bərabər deyilsə də bilirsiniz ki, nida və bərabərliklə qoyulur, bərabər deyilsə sabaçkıya, o zaman da biz deyəcək ki, bu, deməli, print yazmadıq, print, deməli, bu bir maildir. Və əks halda isə, deməli, else halında isə, else qalan bütün hallarda isə print olaraq deyə bilərik ki, deməli, bunu tapa bilmədim. Yəni, tapa bilmədim. İndi burada bir məsələ var. Məsələ bundan ibarətdir ki, deməli, burada məsələ tam olaraq ondan ibarətdir ki, əslində, xırda bir problem çıxacaq. İndi biz o problemi görüb, baqaradan qaldıracaq. Mən bunu öncədən sizə deyirəm. İlk öncə verilərini daxil edeyim. Misal üçün, Sabaçka yazaq bura. Yazaq ki, Alfonso. Belə, Alfonso. Alfonso, italyan adı. Və bu bir username olacaq, dedi və tapdı. Və mən bir dənə də run deyirəm. Burada da yazıram ki, verilən adı kimi. Misal üçün, Sabaçka Roberto. Bir də yazaq ki, Roberto. Roberto Sabaçka gmail.com yazdıq. Enter. Bu bir maildir. Bunu təyin edir. İndi problem nədən ibarətdir? İndi gəlin bir də çalışdırım, göstərim. Əgər mən burada yazsam ki, misal üçün heç bir şeydir. Yəsələn, salam, necə sən? Və bunu da bu bir maildir deyə göstərəcək. Burada problem nədən ibarətdir? Problem ondan ibarətdir ki, biz istifadəçi, belə deyək də, daxil edilən verilərin içərisində sabaçkan olub olmadığını ümumi olaraq ilk öncə yoxlamalıyıq. Və bu zaman nə olmalıdır? Bizim bundan daha yuxarıda bir dənə daha if blokumuz olmalıdır və if-dən sonra deməliyəm ki, bu sabaçka əgər, deməli, in, deməli, daxildirsə datıya, sabaçka datıya daxildirsə, bu zaman bütün bu kod bloku burada işə düşsün. Yəni ki, sabaçka buna daxil deyilsə, bu kod bloku da təbii olaraq işə düşməsin deyirəm. Ona görə də bu kod blokunu buradan götürürük hamısını və enter vurub bu kod blokunu bura yerləşdiririk. Əgər burada bir if varsa, bunun bir else də olmalıdır. Deməli, bunun da else-nə yazırıq ki, biz deməli, zəhmət else-nin altında print yazaq. Yazaq ki, misal üçün, düzgün data daxil edin. Yəni, düzgün data daxil edin. Yəni, bu şəkildə də biz bunu yaza bilərik. İndi gəlin, baxaq, görək, səhvimizi tutacaqmı? Misal, biz burada yazdıq, salam, düzgün data daxil edin deyir, artıq işləyir. Və burada bir daha run edirik və burada yazırıq ki, salam, at, deməli, mail, toçka, deməli, ru. Və bu şəkildə yazdıq və bu bir maildir dedi. Və bir daha run eləyib və burada yaza bilərik ki, misal üçün, sabaçka makros, makron oldu. Olsun, sabaçka makron bu bir username olacaq. Və beləcə bizim balaca bir kodumuz daxil olunan verilərinin nə olduğunu təyin edə bilir. İndi burada diqqətimizi cəlb eləyən bir neçə şey var. İlk öncə bundan danışmaq istəyirəm. Biz burada əslində bir neçə mövzuya eyni anda toxunmuş olduq. Misal üçün, biz burada həm if, elif, else toxunmuş olduq, həm də ki, nested if strukturlarına toxunmuş olduq. Yəni, hər ikisi burada kodun içində var. Biz burada nə edirik? Baxın, if, əgər bu şərt doğrudursa, bu olsun. Elif, əgər yuxarıda şərt doğru deyilsə, ikinci şərt doğrudursa, bu olsun. Else, yəni yuxarıdakı heç bir şərt doğru deyilsə, bu zaman bu olsun yazdıq. Və burada isə iç-içə şərt strukturlarından istifadə etdik. Yəni, baxın, burada birinci şərt strukturumuz var, daha böyük. Burada başlayır və sonluğu da buradadır, daha böyük. Bu öz içində isə daha kiçik bir şərt strukturunu saxlayır. Əslində, bu nəyə oxşuyur? Bunu mən burada belə göstərə bilərəm sizin üçün. Təsəvvür edin ki, biz bir yoldan gəlirik, belə, və bundan sonra bizim yolumuz ikiyə ayrılır bu şəkildə. Ondan sonra ayrılan yolumuz təzdən ikiyə ayrılmağa başlayır. Ondan sonra ayrılan yolumuzda təzdən şaxələr yaranır və bu şəkildə biz bu şaxələrdən birini seçə-seçə gedirik və hər dəfə bir içəri doğru getdikcə bizi bir dənə nested loop qarşılayır, yəni ki, yuvalanmış
nesne loop diyende nesne conditional karşılayır ve yani yuvalanmış şart bloku bizi karşılayır. Ve bununla da düşünürüm ki biz bu ikisini nəzərdən keçirdik. Yani bunu kopyalayaq. Biz burada bunun altına yazaq bunu bu şekilde ve hem de bunu eyni şekilde getirerek biz yazaq nested'in altına. Çünkü bunu da burada aslında biz öğrenmiş olduk. İndi ise bizde vacib meselelerden biri if, bir de elif var. Gəlin indi onlardan danış olmağa başlayaq. Bəli, dediğimiz kimi if ve elif strukturlarını çox zaman biz eyniləşdiririk ve düşünürük ki bunlar eynidir. Ama aslında eyni değiller ve bunun eyni olmadığını göstermek için ben burada startın içerisinden yeni bir dən bu board'ı bağlayayım. Da no deyək. Və bu boardımızı yeniden açıq və burada başlayaq misal göstərməyə. Misal üçün iki senaryo ola bilər. Birinci senaryo ola bilər ki, misal üçün endirim. Deməli, endirim kartı. Bu birinci olsun. İkinci senaryo da olsun ki, baldan qiymətə. Baldan deməli qiymətə. Bu senaryoları niyə yazırıq? Çünki bunları anlasaq artıq biz niyə if, niyə elif bunu anlayacaq. Endirim kartında deməli burada müştərinin ümumiyyətlə bu dükkandan etdiyi alış-verişə biz limit deyək ya da büdcə deyək. Buna deməli büdcə deyək. Və bu büdcənin qiyməti olacaq bir dənə. Misal üçün bu büdcəyə mənimsədilibsə, misal üçün 1000 azeyn. Yəni bu 1000 manatı bu müştəri bu dükkanda xərcləyib. O zaman mənim artıq başlayır belə deyək də endirim opsiyalarım. Əgər bu müştərinin büdcəsi, belə başlayaq buradan, büdcəsi əgər böyükdürsə, deməli 100'dan, yani 100'dan bu müştərinin kateqoriyası olur birinci kateqoriya müştəri və əgər bu müştərinin deməli büdcəsi yəni uyuna yazdıq büdcəsi deməli böyükdürsə misal üçün 500'dan çox alış-veriş eləyibsə bu zaman bu da olacaq ikinci kateqoriyalı müştəri və burada üçüncü kateqoriyalı müştəridə də ki misal üçün əgər bunun büdcəsi deməli böyükdürsə misal üçün 1000'dan belə deyək. Bu da olacaq bizdə üçüncü kateqoriyalı müştəri. İndi bu kateqoriya müştərilər nə məna verir? Yəni, nəyə lazımdır bu müştərini kateqoriya bölmək? Burada əsas ciddi məsələ endirimdir. Yəni, nə qədər endirim tətbiq eləyəcəyimdir. Bunu başa düşmək üçün də bunun qarşısında davamını yazaq bunun. Misal üçün, əgər müştəri birinci kateqoriyadan bir müştəridirsə, buna 10%-lik bir endirim tətbiq eləyəcəm. Bu şəkildə yazaq faizlə. Əgər ikinci kateqoriyadırsa, bu müştəri 20%-li bir endirim əldə eləyəcək. Əgər üçüncü kateqoriyalı müştəridirsə, bu müştəri də əldə eləyəcək üçüncü 30%-lik bir endirimi. İndi problem ondan ibarətdir ki, əgər bu müştəri, belə deyək də, 1500 manatlıq, misal üçün biz buraya yazaq 1500 manatlıq alış-veriş eləyibsə, bu zaman bu məntiqi olaraq həm birinci, həm ikinci, həm də üçüncü kateqoriyalı müştəri sayılır. Ona görə də mən ona ədalətli olsun deyə həm 10%-li endirim, həm 20%-li endirim, həm də 30%-li endirimi və totalda isə 20%-10%-30%, yəni 60% endirim verməliyəm. Yəni bu mənim, misal üçün, dükkanımın politikasıdır. Bunu bu şəkildə başa düşək, indi bunu anlayaq. İndi ikinci senaryo isə, ikinci senaryonu buradan yazıram, baldan qiymətə. Baldan qiymətə senaryosunda isə bilirsiniz ki, əgər şagirdin topladığı bal 30, bir dənə yazaq ki, misal üçün, bal, burada bal yazaq kiçik hərflərlə. Bal misal üçün bərabərdir. Misal üçün 85 bu uşağın balıdır. Bu da 85 bal. Və indi bu bala görə biz seçim eləməliyik. Deyirik ki, misal üçün bal əgər kiçikdirsə, ilk öncə buradan başlayaq, kiçikdirsə 30'dan uşağın qiyməti olur 2. Əgər misal üçün həmin o bal fikir versinizsə, deməli kiçikdirsə 60'dan uşağın qiyməti olur deməli 2, deməli 3 bu şəkildə və həmin o bal kiçikdirsə, misal üçün 100'dan, daha doğrusu 80'dan uşağın balı olur burada, deməli qiyməti olur 4 bu şəkildə və qalan bütün hallarda isə, deməli bal kiçikdirsə, deməli 100'dan o zaman da qiyməti olur 5. İndi burada məsələ nədən ibarətdir? Burada isə bayaqkindən fərqli olaraq mən istəmirəm ki, birinci halı görəndən sonra ikinci halı alsın. Yəni, nəyi demək istəyirəm? Misal üçün, baxdı bala, misal üçün gəldi, indi bunu yuxarıdan aşağı və ya aşağıdan yuxarı düzə bilərsiniz. Misal üçün, baxdı bala, gördü ki, balı 30'dan kiçikdirmi? Yəni, 30'dan aşağıdadırmı? Əgər aşağıdadırsa, bunu 2 yazacaq. Əgər 30'u keçibsə, o zaman 30'dan kiçik olmayacaq, bu şərti buraxacaq, keçəcək
ikinci şərtə. Burada isə 60'ı yoxlayacaq. Əgər 60'dan belə deyək də, kiçik olsa, 60'ı keçə bilməsə 3'ünü yazacaq. 60'ı da keçsə, 80'ə gəlsə, bu zaman 4 yazacaq və 80'ə də keçsə, yəni 100'dən kiçik olsa, bu zaman da 5 yazacaq. İndi burada bizim istədiyimiz nədir? Bayaqki senaridə, yəni bundan öncəki senaridə biz istəyirdik ki, müştərimizə əlavə endirimlər versin. Yəni ki, misal üçün, müştəri 1500 manatlıq alış-veriş edibsə, ona həm birinci, həm ikinci, həm də üçüncü səviyyənin endirimlərini əlavə eləsin. Burada isə onu istəmirik. Burada isə biz istəyirik ki, müəyyən bir bal aralığında ona müəyyən bir qiymət çıxartsın. O zaman biz əsas məsələyə gəlmiş oluruq. O zaman bizim burada işlədəcəyimiz if strukturudur. Burada isə işlədəcəyimiz if, deməli elif, və deməli elif strukturudur və bu da əsas məsələdir. Yəni if və if elif elifin əsas təməl fərqi burada ortaya çıxır. Bir daha qısa şəkildə qeyd eləyək ki, əgər siz proqramınızda if şərti qoyursunuzsa, bu zaman o iflərin hər biri doğru olur və nə qədər ki şərt doğru olur, o şərtdəki belə deyək də, dəyərlər yerinə yetirilir və toplanılır bir yerə. Əgər siz elif şərtlərini istifadə edirsinizsə, bu zaman məsəl üçün bir elif belə deyək də, işə düşdüsə, artıq ondan sonraki elif bloku işə düşmür. Yəni orada hər bir blok ayrı-ayrılıqda işləyir. Yəni bu if ilə elifin tamam fərqli olduğunu göstərir. Bunu situasiya üzərindən anlamış oluruq. İndi proqram hissəsinə keçək və başa düşək ki, bunları kodlaşdıranda necə nəzərə almalıyıq və PyCharm-ımıza gələk, buradayıq biz hal-hazırda və bura yazacaq və gecək playground-umuza bunu təmizləyək və başlayaq. Bayaq da qeyd etdiyim kimi ilk öncə biz bu endirim məsələsindən danışacaq. Misal üçün burada büdcə adında bir dəyişən daxil edək. Deməli, yazaq bura büdcə. Büdcə bərabərdir, integer verək bura və inputumuzu daxil edək. Inputun içərisində daxil edək ki, bu gün deməli, nə qədər xərclədiniz? Bəli, bu gün nə qədər xərclədiniz deyə bir sual verək və 2 nöqtə qoyaq, bunun heç bir əhəmiyyəti yoxdur. İndi büdcə gəldi. İlk öncə biz büdcənin qiymətini aldıq və başlayırıq şərt bloklarımızı büdcənin altından qurmağa, büdcəyə uyğun şəkildə. Az öncə nə demişdik? Bura bir xatırlama eləyək. Büdcə 100-dən böyük olarsa 10%, 500-dən böyük olarsa 20% və 1000-dən böyük olarsa 30% demişdik. Deyirik ki, if deyirik ki, büdcə böyükdürsə, misal üçün 100-dən, 100 manatdan böyükdürsə, bu zaman burada da ilk öncə biz büdcənin artıq neçə faiz keçirməsinə baxırdıq və onu unutdum. 10% keçirməsinə və artıq 90'a vururuq. Bu zaman biz götürürük, yazırıq ki, print, deməli onun verdiyi, belə deyək də, bu cür də yaza bilərik, əslində hesablayıb çıxara da bilərik. Gəl işləri mürəkkəbləşdirməyək, biz sadəcə endirimin qiymətini yazaq. Yazaq ki, misal üçün siz, əslində vurub çıxara da bilərik, yenə deyirəm, hesablayıb birbaşa ödəyəcəyi məbləği də çıxara bilərik, bu da mümkündür. Bunu ola bilsin ki, təlim qruplarında sizə tapışıq kimi verdim. Misal üçün, burada yaza bilərik ki, siz 10% endirim qazandınız bu şəkildə. Deməli, qazan, biz gərək Azərbaycan dilini işləməyəydik, olsun, qazandınız deyirik və burada da yazırıq ki, misal üçün, if, əgər yazırıq ki, büdcə yenə də böyükdürsə, misal üçün, 500-dən. İndi burada bir problem var, məncə siz onu görürsünüz, mən onu indi biraz da izah edəcəm. Burada yazırıq ki, printin içərisində yazırıq ki, siz, misal üçün, orada neçə idi? 20% deməli, endirim qazandınız bu şəkildə yazdıq və nəhayət olaraq da ki, biz də burada yazardıq ki, if, deməli, büdcəmiz böyükdürsə, 1000 azeyindən, yəni 1000-dən böyükdürsə, bu zamanda biz 2 nöqtəmizi qoyaq və yazaq ki, print, deməli, yazaq ki, siz, deməli, 30% endirim qazandınız. Bu şəkildə yaza bilərik bunu. İndi burada nə problem olacaq? İndi mən bunu ilk öncə
sizə göstərmək istəyirəm. Run dedik. Büdcəmi daxil edeyim. Misal üçün 1600 manatlıq bir büdcə daxil elədim bura. Enter bastım və hamısı işə düşdü. Və bu problemdir. Niyə? Çünki bütün bu endirimləri deyir, amma müştəri ümumi endirimi bilmir. O zaman mən burada endirim deyə bir əlavə dəyişən daxil edə bilərəm. Endirim. Bayaq mən bu problemi deyirdim. Endirim bərabərdir sıfıra, belə deyək. Burada isə yaza bilərik ki, siz burada bir dənə bu sabah belə mötərizələrdə açıla bilərik. Bunun içinə indi verilən daxil edəcək. Bunu formatda bilirsiniz. Yəni nöqtə formatda bunu sizə demişdik. Və bunu açdıq, bağladıq bu şəkildə. Qazandığınızdan sonra yaza bilərik ki, nöqtə format, deməli, endirim. Endirimi bura verə bilərik. Və yenə də burada yazarıq ki, nöqtə format, deməli, endirim. Endirimi bura yaza bilərik. Və yenə də burada yaza bilərik ki, nöqtə format, endirim. Yəni, endirimi bura veririk. Amma indi endirimi nə təyin edir? Bu zaman biz yaza bilərik ki, endirim, deməli, plus, nə qədər endirim qazanıb bu? Misal üçün, 10% qazanmışdı, plus 10. Endirimi 10 əlavə edirik. Burada isə deməli endirim plus deməli plus bərabər yazmalıydım. Üzr istəyirəm. Plus bərabərdir 10. Endirim plus bərabərdir deməli 20. Və burada da yazmalıydım ki yenə də endirim plus bərabərdir. Burada da yazmalıyam ki 30. Yəni bu uyğun olaraq bu qiymətləri oraya əlavə eləyəcək. Run dedik. Misal üçün, əgər mən 1800 manatlıq bir alış-veriş etmişəmsə, bu zaman siz 10%, 20%, 60% endirim qazandınız. Bunları deyir. İndi bu isə baş verməsin deyə mən sadəcə nə edə bilərəm? Mən sadəcə olaraq proqramın deməli sonunda bunu bu şəkildə buradan götürərəm. Ctrl deməli X, bunu buradan götürərəm. Çəkərəm proqram blokunun sonuna və deyərəm və bunları proqram blokunun içərisindən təmizləyərəm. Yəni bunlar hər zaman mənə təzdən-təzdən siz bu qədər qazandınız, bu qədər qazandınız deməsin və yekun olaraq bir son məbləği mənə desin deyə belirlədim. Bir dənə də dedik, misal üçün 1900 manatlıq bir alış-veriş etmiş olsam, bu zaman siz 60% endirim qazandınız deyir. Və bu cür gözəl bir mükəmməl bir kod yığırıq. Bunu yenə deyirəm, təkmilləşdirə bilərsiniz. İstəsəniz daxil edilən məbləği həmin o şeyə vura bilərsiniz və misal üçün belə bir şey ola bilər. Elə mən bunu burada yazım. Print. İndi yazaq ki, siz deməli büdcə deməli burada ödəniş də yazaq. İlk öncə yazaq ki, ödənməli bu şəkildə yazdıq. Ödənməli bərabərdir. Nə olacaq ödənməlidə? İlk öncə ödənməli olacaq, deməli, büdcə bu şəkildə vurulsun, büdcəni vuracam. Mötərizə içərisində bu endirim ki var idi faizlə, endirimi böləcəm nəyə? 100-ə. Yəni ki, endirimi 100-ə bölüb, endirimin 100-də hissəsinə büdcəni vuracam və burada ödənməli olur. Və burada mən yazıram ki, siz bu qədər məbləğ ödəməlisiniz ya da ödəməlisiniz bu şəkildə yazdım və burada da qoydum nöqtə formatımı və dedim ki misal üçün endirim yox artıq ödənməli bir dəqiqə burada tabaq onu ödənməli və bu şəkildə də bunu bir run etdirdik misal üçün mən əgər 1000 manatlıq alış-veriş etmişəmsə misal üçün 1000 olmasın gəlin 2000 alış-verişimin miqdarı olsun 2000 alış-veriş etmişəmsə siz 0-0 ödəməlisiniz burada bir problem var problem nədən ibarətdir 60% endirim Mən 60-ı 100-ə böldüyüm zaman, burada bunun qiyməti, endirimin qiyməti deməli 60 olmuşdu, doğru mu? 60-ı 100-ə böləndə, bircə dəqiqə 60-ı 100-ə bölürəm və vururam 100-ə. Bu da niyə problem olur? İlk öncə mən bura deməli print olaraq birinci endirimi çağırım. O görüm endirimin qiyməti nədir? Ondan sonra biz bunu anlayaq. Misal üçün, mən burada 2000 yazsam, enter vursam, Deməli, endirimim 60-dır, amma 0 ödətdirir. İndi 60-ı mən bircə dəqiqə 10 əlavə eləyirəm və burada 0-dır, 60 çıxarır. Hə, aydındır niyə elə olduğu. Çünki bu burada hesabladığı üçün burada hələ o endirim öz qiymətini almayıb. Burada isə biz sıralamanın nə qədər əhəmiyyətli olduğunu dərk edirik əslində. Biz burada
bunu işe salmalıyıq program blokun sonundaki. Çünki bu endirimin son qiymətini götürüb bölmə əməliyyatını aparsın. Məsəl üçün, mən burada 2000 yazdığım zaman enter və siz deməli 60% endirimlə 1200 ödəməlisiniz və super möhtəşəm proqram kodumuz işləyir və hər şey də qaydasındadır. Və bunu da biz buradan kopyalayırıq, Ctrl-C deyirik və bunu da gətiririk burada if-if-if-elif-elif-elifin birinci hissəsinə yerləşdiririk. Yəni ki, bura yerləşdiririk bunu və burada davamında indi elif-elif-elifi də izah eləmək lazımdır. Bunu təbii ki, silirik, çünki bizə bu lazım deyil. İndi isə buradan davam edək. Bizdə burada qiymətləri idi. İndi gəlin bunlarla bağlı eliflərə uyğun bir proqram bloku yığaq. İlk öncə başlayaq şagirdin balını daxil etməyə. Bal bərabərdir. Yenə də burada biz integer inputdan istifadə edək. Şagirdin balı daxil olsun. Yazaq ki, balınızı daxil edin. Şagird buradan öz balını sistemə daxil edir və biz başlayırıq bunun üzərində işləməyə. Bizim şərt bloklarımız başlayır. Deyirik ki, if, əgər, bal bu şəkildə deməli, kiçikdirsə, ilk öncə kiçiklə başlayaq. Kiçikdirsə 30-dan bu zaman biz yazırıq ki, print yazaq ki, burada qısa şəkildə yazaq. Qiymət 2.2 Qiymət 2 bu şəkildə bunu kopyalayacağım, çünki mənə yəni aşağıda lazım olacaq. Ctrl-C. Burada yazdım artıq elif. Bayaqkindən fərqli olaraq bayaq qeyd eləmişdim. Burada artıq eliflərlə işləyirəm. Elif davam edirəm. Deyirəm ki, misal üçün balım deməli kiçik olsa, kiçik yazaq. Balım kiçik olsa 60-dan, 60-dan kiçik olduğu zaman da bura print qiymətim olur 3. Bunu da yazdıq. Burada da yazaq yenə də misal üçün elif. Eliflərlə davam edirik. Deməli, balım kiçik olsa, bu şəkildə kiçik olsa 80-dən, bu zamanda mən yazıram ki, burada belə print 2, 3 və bu da 4 oldu qiymətim və nəhayət son halda mən else yaza bilərəm rahat, çünki başqa bir hal ola bilməz. Amma əslində ola bilər, biz burada yazaq yenə də eliflə, elif deyək. Niyə? Çünki misal üçün kimsə səhvən 110 bal daxil edir. Ona əlavə bir şərt kimi göstərərik. Deməli, elif dedik, balımız misal üçün, deməli, kiçikdirsə, belə deyək də, 100-dən bu zamanda bizdə olacaq Ctrl-V, qiymətimiz olacaq 5 bu şəkildə yazdıq. Və else hallarında isə, yəni bütün bunların hamısı ödənilməyən hallarda isə biz yaza bilərik ki, print bir xəta baş verdi. Yaza bilərik ki, bir xəta baş verdi. Belə bir şey yaza bilərik. İndi biz burada bu bir xəta baş verdi. Burada işləməyəcək. Deyin, niyə işləməyəcək? Çünki misal üçün burada ümumiyyətlə 100-dən kiçik olduğu hallarda məncə verəcək. İndi baxaq görək, verməsə onu düzəliş edəyərik. Balınızı daxil edin. İlk öncə uşağa bir 25 bal yazdıq. Enter, qiymətin 2 çıxdı deyir. Bir dənə də proqramı çalışdırdıq. Uşağa bir 35 bal yazdıq. Qiymətin 3 çıxdı deyir. RAM vurduq yenə. Uşağa bir 45, misal üçün nədir orada? Misal üçün yazaq ki, 65 bal yazaq uşağa. Qiymətim 4 çıxdı. Uşağın bu dəfə də balını 65-dən qaldıraq. Misal üçün 86 bal edək. Enter, qiymətim 5 çıxdı. Və mənə maraqlıdır ki, misal üçün 100-ün özündə nə deyəcək? 100-ün özündə xəta baş verəcək və bu problemdir, bunu düzəldərik. Misal üçün, 110-150 bal versək uşağa xəta baş verdi. Və burada problem oldu ki, biz bunu 101 götürməliyik ki, 100-ü öz içərisinə alsın. Və burada da bunları da unutmayaq. Bunu 81, bunu da 61 edirik ki, ya da böyük bərabər qoya bilərdik. Yəni ki, bunların hər ikisi mümkündür. Run dedik, misal üçün, uşağımıza 31 balla nə verir? 31 baldan 3 verir, doğru. Misal, 30-un özü ilə nə verəcəkdi? 30 bal dedik və uşağa 2 verdi və çox da gözəl işləyir proqram. Və bununla da biz if-if, birdəki if-elif strukturlarının fərqini gördük. Burada görürsünüzsə ki, yəni bu elif bloklarından yalnız bir işə düşə bilər, yəni hamısı eyni vaxtda işə düşə bilməz. Amma az öncəki misaldan gördük ki, if-if olduğu zaman bu blokların hər biri eyni vaxtda, yəni hamısı eyni vaxtda belə deyək, işə düşüb nəticə verə bilir. Bu da bizim if-if və if-elifin təməl fərqidir. İndi isə gəldik ən can alıcı məsələlərindən birinə, ternary operatoruna. Nested if strukturlarını danışmışıq və bundan sonra da kompleks kondisiona gələcək və ternary operatorlarından danışmağa başlayacaq. Lakin başlamadan öncə mən burada bəzi xırda izahlar etmək istəyirəm ternary operatoru haqqında. Yenə bunu bağlayaq və buna no deyək
Və bundan sonra yenə lövhəmizi açıq və başlayaq ternar operatorunun nə olduğunu izah etməyə. Başdan bir şey qeyd eləmək istəyirəm ki, mən ternar operatorunu elə də sevmirəm. Çünki ternar operatoru kod uzalanda bir şey yaramır. Amma ümumiyyətlə ternar operatorunun nə olduğunu başa düşmək üçün gəlin biz sizə belə bunu bir şəkildə anlatmağa çalışaq. Çünki bir çox yerdə biz görə bilirik ki, ternar operatorundan istifadə olunur və niyə istifadə olunur, necə istifadə olunur, bunu biz başa düşməyə çalışmalıyıq. İlk öncə ternar operatorunda təməl məntiq ondan ibarətdir ki, hər hansı bir nəticə çap olunacaq və bu nəticəni, belə deyək də, hasil olan nəticə daha əvvəl yazılır. Yəni, belə deyək, yazaq ki, ternar operatorlarında bu şəkildə yazırsınız. Yazırsınız ki, nəticə çap olunacaq. Deməli, əgər, misal üçün bu, belə yazaq da, bu hal düzdürsə, x halda bu nəticə. Belə bir şey olur. Yəni, ternar operatorlarının özəlliyi budur. Biz də normalda yazanda birinci şərti qoyurduq, sonra nəticəni çıxarırdıq. Ternarda isə əvvəlcə nəticə olur və hər hansı bir şərt ondan sonra göstərilir. Həmin şərt ödənilmirsə, yəni x hal olursa, bu zamanda başqa bir nəticə olur. Bu zaman burada biz nə görürük? Nəticə 1 görürük burada, yəni bu birinci nəticə olur. Burada isə nəticə 2 görürük və bu da bizim üçün nəticə 2 olur. Yəni bu şəkildə nəticə 1-ni və nəticə 2-ni görmüş oluruq. İndi gəlin proqrama gələk və bu ternar operatorunun real həyatda necə işlədiyini aydınlaşdırmağa çalışaq. Proqramımıza qayıdırıq. Hani bizim proqram? Burada. Və playground-a qayıtdıq, bunları sildik. İlk öncə təsəvvür eləyək ki, ternar operatorunu biz misal üçün nə üzərində? Yaş üzərində. Gəlin, misal üçün, yeni yetmə olub olmadığını təyin etmək üçün istifadə eləyək. Misal üçün, yazaq ki, yaş bərabərdir, misal üçün, 18. Yaşımız 18 olsun. Üzr istəyirəm. Yaşımız 18 olsun. Ondan sonra da burada bir yazaq ki, nəticə bərabərdir. Nəticə bərabərdir. Nəticəyə qiymət mənimsətməliyik. İndi biz burada iki qiymət yaza bilərik. Misal üçün, yetişkin. Deməli, if, əgər yaş, deməli, bərabərdirsə 18-ə. İndi else hallarında isə, qalan bütün hallarda isə yetişkin deyil deyə bir şey edirik və sonda da yazırıq ki, print nəticə. Nəticəmiz çap edirik. Görək, düz işləyirmi? Stop and run dedik. Bir problem var nəticə ilə bağlı. Unexpected intent deyir bizim üçün. Bəli, problem ondan ibarətdir ki, biz burada gözlənməyən bir boşluq qoymuşuq və bu boşluq həm də bura düşüb və bunun nəticəsində olaraq problem yaşanmış olur və bunu da həll etdik və burada yetişkindir çıxmış oldu. Əgər mənim yaşım, misal üçün, 19 olsaydı burada və burada isə yetişkin deyil çıxmış olardı. Yəni, yetişkin deyildir, yəni, misal üçün, bunu da yetişkindir, belə yaza bilərsiniz. Və buna biz ternar operatoru deyirik, yəni tək sətirli operator və burada biz belə bir şey deyə bilərik hətta. Misal üçün, bunu buradan tamamilə kopyalayıb, gətirib bunu printin içərisində birbaşa yerləşdirib, kodumuzu daha da qısalda bilərik. Yəni, bunu da bura gətirə bilərik və burada da run deyərik və bu da eyni şəkildə çalışacaq, çox da gözəl olacaq. Yəni ki, ternar operatorlarında əslində elə çətin bir şey yoxdur. İlk öncə unutmayın ki, nəticə 1-i verirsiniz, ondan sonra nəticənin hansı, əgər bu hal düzdürsə, yəni ki, halı da verirsiniz ondan sonra, əgər bu hal düzdürsə, əks halda isə ikincisi. Və təbii ki, ternar operatorunu daha mürəkkəb formalar üçün yazmaq olarmı? Olar, amma yenə deyirəm, mən sevmirəm. Çünki həm ternar operatorunun özünü qurmaq vaxt aparır. Yəni, sətirdən qənaət eləyəcək deyə o qədər əziyyət çəkib hamısını bir sətirə yerləşdiririk. İkinci məsələ də ondan ibarətdir ki, ternar operatorlarına düzəliş etmək çətindir. Yəni ki, siz ternar ilə nəsə yığdığınız zaman artıq bunun düzəlişi də müəyyən qədər vaxt və effort, yəni ki, səy tələb edir ki, bu düzəlişi eləyəsiniz. Və bu da bizim ternar operatorumuz idi. İstəyirsinizsə bunu da götürək və proqram blokumuzun içərisində yerləşdirək. Ternari də dediyimiz kimi əslində nə imiş? Əslində ternari bir sətirli şərt imiş. İstəyirsiniz bunu da yazaq. Bir sətirli, deməli, şərt.
bu şekilde yazdık. Nested'i bitirmiştik. Ona göre de buradan keçirik ve complex conditions dediğimiz hisseye gelip çatırıq. Sonra ise beraber izin fərqini izah edeceğim. Ama hatırladığım kadarıyla bu başka bir mövzuda izah olunmuştu. Olabilsin ki bunun üzerinde çok dayanmadım. Çünkü bundan evvelki videoların birinin içerisinde bunu çok detaylı danışmıştık. İndi ise gəlin complex conditions dediğimiz not birdeki or birdeki end ile tanış olaq. Bunun için yine de kağızımıza gelelim ve kağızın içerisinde bu elave şeyler silelim ve başlayalım. İlk önce mahiyetini başa çıkıyor, ondan sonra kod blokunu yazarız. Demek ki, meselenin mahiyeti ondan ibarətdir ki, təsəvvür edin ki, siz işe qəbul hayata keçirirsiniz. Yazsınız ki, burada işe qəbul. Ve bu işe qəbulda iki kriteriyanız var. Yazsınız ki, birinci yaş, birinci kriteriyalarınızdır. İkinci kriteriyalarınız ise cinsiyyətdir. Demek ki, cinsiyyət. Ve siz yaşa ve cinsiyete göre fertleri təsnif edirsiniz ve sizin bir talebiniz var. Misal üçün, yaş olarak talebiniz olur ki, demeli böyük olsun, yaşları demeli küçük olsun, belə deyək. Yaş demeli 30-50 arasında olsun da, belə deyək 30 ve buradan da 50 arasında belə bir yaş olsun və cinsiyyətlərdə olsun, misal üçün, kişi. Yəni ki, bu sizin hər hansı bir iş üçün kriteriyanızdır. İndi burada məsələ ondan ibarətdir ki, siz adicə yaşı yoxlamaq üçün iki ayrı şərti yoxluyursunuz. Baxın, burada bir dənə bura fikir verək. Yəni, iki ayrı şərt nəyi yoxluyursunuz? Birinci yoxluyursunuz ki, yaşı həmin adamın böyükdür mü 30-dan? Bunu yoxluyursunuz mu? Yoxluyursunuz. Ondan sonra altta yoxluyursunuz ki, həmin adamın yaşı kiçikdir, 50-dən. Bunu da yoxluyuruq mu? Yoxluyuruq. Və bu zamanda bunun cinsiyyəti deməli bərabərdir mi? Bərabərdir mi? Deməli kişiyə. Yəni bunların hamısını yoxluyursunuz işə qəbul eləyəndə və deməli sizdə artıq bir şərtlə yoxlama kifayət eləmir. Yəni ki sizdə eyni vaxtda iki şərtlə yoxlama aparmaq lazımdır. Bu zamanda bizim Python-da istifadə etdiyimiz and, or, bir də ki notdan istifadə etməyimiz lazım gəlir. And nədir? And odur ki, misal üçün and odur ki, misal üçün burada plusdursa, burada yazsınız ki and, burada da plusdursa və bunun and-in cavabı, əgər hər iki tərəfdə plusdursa, and-in cavabı da avtomatik olaraq plus çıxır. Yəni ki, bu belədir. Yəni ki, hər iki tərəfdə plus olmalıdır ki, plus çıxsın. Və ya misal üçün minusdursa, burada yazırsınız ki and, bu tərəfində də misal üçün bunun minusdursa, bu zaman bunun cavabı çıxa bilər minus. Yəni ki, bir belə deyək də, şərtin nəticə vermək üçün onun sağındakı və solundakilərin hər ikisinin doğru olmağı lazımdır. Yəni ki, bu əndin tələbidir. Misal üçün, biz deyirik ki, misal üçün, pensiyaya çıxmaq üçün, kişilər üçün əgər 65 yaşlısa, misal üçün, biz deyirik ki, yaşın 65 və üzəri olmalıdır və kişi olmalısan. Və ya qadınlar üçün isə, misal üçün, 55-dirsə, indi bilmirəm, ildə ilə dəyişir. Misal, 55-dirsə, yaşın 55-dən böyük olmalıdır və qadın olmalısan. Yəni, bu iki şərti eyni vaxtda qoyursunuz. Və buna görə də siz and-dən istifadə edirsiniz. And-dən fərqli olaraq, orada bunların hər hansı birinin olması kifayətdir. Misal üçün, burada yaza bilərsiniz ki, plus, or, minus sizə çıxardar, misal üçün, plusu. Yəni, hər iki tərəfdən birinin plus olmağı, plusun çıxmağı üçün bəsdir. Yəni, bu şəkildə. Bunu da indi müxtəlif misallar qura bilərsiniz özünüzdən. Yəni, şərtlərdən biri doğru olanda nəticə verir. Yəni, yaza bilərsiniz ki, minus, yaza bilərsiniz ki, or, minus, or, plus, yəni də bu sizə əgər plus deyirsinizsə, sizə gətirib plusu çıxara bilər. Yəni burada şərtlərin hər ikisinin doğru olmağına ehtiyacımız yoxdur. Yəni bu bizim anlamalı olduğumuz məsələdir. Not isə nədir? Not, misal üçün, əgər x-imiz bərabərdirsə 2-yə, əgər not deyiriksə, yazırıqsa ki not, bu zaman bu o demək olur ki, artıq x-imiz bərabər deyil 2-yə. Yəni ki, x-imiz nida bərabərdir 2-yə. Yəni ki, notu qoymaq əslində bərabərliyi inkar eləmək deməkdir. Bu arada bu da bərabərlik olmur. Python-da bərabərlik belə yazılır. İndi mən Python dilində yazmadım. Python olsaydı biz belə yazacaqdıq bərabərliyi. Bu şəkildə. Yəni ki, bu da bunu ifadə edir. Yəni, indi biz bunu anladığımıza görə bir də üstündən qısa şəkildə keçək.
Deməli, şərt 1 və şərt 2-ni biz birləşdirmək istəyirik. Yəni ki, misal üçün, işə qəbulu həm yaşa, həm cinsiyyətə görə aparırıqsa və ya pensiyaya çıxmaq təkcə yaşdan yox, həm də cinsiyyətdən asılıdırsa, bu zaman biz iki şərti birləşdirməyə çalışırıq. Şərtləri birləşdirərkən, əntən istifadə edirsə, şərtin doğru olmağı üçün sağ və sol tərəf, yəni ki, birinci və ikinci şərtin hər ikisi doğru olmalıdır və ya siz oradan istifadə edirsinizsə, bu zaman bu şərtlərdən birinin doğru olması nəticə vermək üçün kifayətdir. Yəni, bunu başa düşmək lazımdır. Bir də burada not var. Not da odur ki, hər hansı bir şərt doğrudursa, bunu inkar edirsiniz. Yəni, həmin şərt olur səhv. Misal üçün, x bərabərdir 2-nin qarşısına not qoyan kimi artıq x 2-yə bərabər olmur demək olur. Bu qədər. Və indi gəlin proqrama PyCharm-a qayıdaq və buna aid Playground'da həyat misallarımızı başlayaq yazmağa və buna aid biz həyat misalı nə yazacaq və burada bayaq da dediyimiz kimi işə qəbul və ya pensiyanı yaza bilərik. Gəlin başlayaq. İlk öncə gəlin başlayaq biz istifadəçidən yaşı alaq. Yazaq ki, yaş bərabərdir integer, yenə də input. Yaşımızı daxil edək. Yazaq ki, yaşınızı daxil edin. Bu şəkildə. Daxil edir istifadəçi yaşını və yazaq ki, gender, bu şəkildə yazaq, cinsiyyət deməkdir. Gender bərabərdir, sadəcə input, bu şəkildə input. Yazırıq ki, cinsiyyətinizi K və ya G olaraq yazın. Bu şəkildə yazır. İnisiyyətində yazır və istifadəçidən bu dataları aldıq. Və indi biz başlayırıq bu adamın bizə işə qəbul olunub olunmadığını müəyyənləşdirmək üçün. Deyirik ki, if, əgər, deməli, yaş bu şəkildə böyükdürsə, 30-dan and, yaş yenidən, deməli, ki, burada böyükdür, sorry, burada səhv getdi. Deməli, böyükdür olacaq. Yaş 30-dan böyükdürsə və yaş kiçikdirsə 50-dən, o zaman birinci etapı keçmiş olur. Baxın, iki şərti eyni vaxtda qoydum. Fikir verirsinizmi? Və burada mən belə bir şey eləyəcəm, sizin üçün daha maraqlı olsun deyə. Bunların ikisini mötərziyə alacağım. Yəni ki, fikir verin, yaşın 30 və 50 arasında olmağını göstərən bu birinci şərtim və and, deməli, gender parametrimdə bərabərdirsə, misal üçün kişiyə, deməli, dırnaq arasında yazaq ki, K-ya, kişiyə bərabərdirsə, bu zaman nəticə qaytarırıq ki, print, deməli, siz işə qəbul olundunuz. Belə bir şey yaza bilərik. İndi gəlin görək, bu kod işləyirmi? Run dedik, yaşımızı daxil edək. Gəlin bir yaş verək buna, misal üçün 45 yaş deyək. Misal, burada da K deyək buna. Və siz işə qəbul oldunuz deyir. İndi fikir verək bura. Əslində, burada nə baş verdi? Burada biz mürəkkəb şərt strukturu qurduq və əslində burada, baxın, bu mötərizənin içərisində bir yoxlama aparıldı. Və bu yoxlama özü də iki hissədən ibarət oldu. Yəni, həm yaşımın 30-dan böyük olduğunu yoxladı, həm də yaşımın 50-dən kiçik olduğunu yoxladı. Və bunları yoxlayıb qutarandan sonra bu mötərizənin içi bitdi. Ondan sonra keçdi bura. İndi isə cinsiyyəti yoxlayır və bunların hamısı bir if şərtinin içərisində baş verir. Yəni, bunların hamısı doğru olmalıdır ki, o if şərtindən doğru nəticə çıxsın və kodun digər hissəsi icra olunsun. Yəni, mən burada, misal, ram vururam, yaşımı daxil edirəm, misal üçün, 100, cinsiyyətini də daxil edirəm, misal üçün, yenə də K. Və bu zamanda proses bitir və heç nə olmur. Yəni, kişə qəbul olunmamış oluram. Və bunu uzada bilərsiniz, təbii ki, genişləndirə bilərsiniz, başqa-başqa hallar üçün yaza bilərsiniz. Məncə, təməl məntiq aydındır. İndi. Biz bunu başa düşəndən sonra, bunu kopyalayaq, aparaq plandakı yerinə qoyaq. Deməli, kompleks şərtləri yerinə. İndi isə gəlin, orun nə işə yaradığını başa düşək. Deməli, biz burada and dedik, yəni mütləq arada yerləşməlidir. Burada isə yazırıq ki, or. Yəni, and-i çıxardırıq, yazırıq yerinə or. Ya da cinsiyyətim kişidirsə. Yəni ki, kişi cinsiyyəti olduğumsa artıq yaşa baxma. Yəni, bu o deməkdir. Yəni, çox belə mürəkkəbdir, biraz anlamaq. Gəlin də praktik misal üzərindən göstərək. Yaşımı daxil edirəm. Misal, yaşım ola bilər 90, amma cinsiyyətim kişi oldusa, siz işə qəbul olundunuz. Yəni ki, mən artıq, belə deyək də,
Ya bunun, ya bunun doğru olmağına baxıram. Misal üçün, indi burada RAM vuraq, bir tanesini yazaq. Yaşın misal üçün ola bilər ki, bu limitdən aşağı olsun, 25. Və cinsiyyət də əgər qadın olsa başqa birində, burada da bu şəkildə problem olur və vermir. Niyə? Çünki bunun nəticə verməsi üçün bunun hər iki tərəfi doğru olmalıdır. Misal üçün, baxın, bura fikir verək. Yaşı 20-dir, misal üçün cinsiyyəti kişidir. Nəticə verir. İşə qəbul olundunuz. Niyə? Çünki or olduğu üçün ya bu tərəfi ya da bu tərəfi doğru olmalıdır ki, bu bizə nəticə versin. Yəni bu da orla deməli əndin fərqi. Not isə bərabərdir. Not nə deməkdir? Məsəl üçün biz burada gender bərabərdir deməli k yazmışıq. Burada not yazsam əgər bunun qarşısına, bu zaman artıq burada problem verməməlidir bəncə. Bir dənə baxaq. Buraya yazaq misal 35 yaş və burada da misal üçün mən K'ya not demişəmsə, K deyən kimi onun notu çıxacaq. Fikir verin, işə qəbul olundunuz. Yəni ki, K not dedim buna. Misal bunu daha yani görə bilmək üçün məncə orada biraz bulanıq oldu. Məsələ tam aydın olmadı. Bura bir and yazaram. And yazanda bilirsiniz ki, hər iki tərəf doğru olmalıdır. Misal üçün mən yaşımı doğru göstərirəm. 30-dan yuxarı deyirsə, mən 35 yaş daxil edirəm və cinsiyyətimi doğru göstərirəm K. İndi fikir verin görün nə olur? Səhv çıxır. Niyə? Çünki burada genderin qarşısında artıq not var. Yəni ki, bu K-nı gözləyir. Baxın bura qədər. K-nı gözləyir, amma buradan sonra deyir ki, yox, yox, K-nı gözləmə. Not K. Yəni ki, olmasın. Yəni bu not nəyə lazımdır? Hər hansı bir şərti inkar etmək üçün, yəni şərti tərsinə çevirmək üçün istifadə edə bilərik notdan və bunu da bu şəkildə kopyalayaq və bunu da hətta bundan əvvəlkini də kopyalaya bilərəm. Bir də bunu geriyə qaytaraq burada bu şəkildə olsun. Bunu kopyalayaq və bunu gətirək planımızın içərisində bu hissədə boş bir yerə yerləşdirək və düşdü aşağı. Bu şəkildə və playgroundumuza qalaq. Bura bir Ctrl Y verək olmadı. Burada oru silək. Bunun yerinə yazaq end və burada da yazaq not. Bu da ikinci oldu. Ctrl X. Və bunu da yetirdik, yapışdırdıq. Buradakı yerinə və sonda izlə bərabərdir, bərabərdirin fərqindən danışmalıyıq. İndi gəlin ondan danışaq və bu dəfə heç bir əlavə yerə getmək lazım deyil. Elə burada biz bunu danışa bilərik. Bunu başa düşmək üçün burada bir list yaradaq. Listin içərisində olsun, misal üçün 1, 2, 3 bunlar listin içində olsun. Bir dənə də data yaradaq. Data da bərabər olsun elə bizim listimizin özünə. İndi belə bir mənasız bir kod olsun. Və biz burada deyək ki, print ilk öncə. Deyək ki, misal üçün deyək ki, data bərabərdirmi listə? Bu şəkildə yoxlayaq bunu. Run dedik, true deyir, deyir ki, data deyir bərabərdir listə. O zaman print dedik, bir də deyək ki, bizim bu datamız izdirmi listlə, yəni listlə eynidirmi? Run dedik, true deyir. İndi çox maraqlı bir şey başa düşdük burada. Deməli, burada əslində biz iki dəyişən görə bilərik, yəni data ilə list. Amma mahiyyət etibarilə onlar eyni bir mənbədən qidalanırlar. Misal üçün, mənə gəl yazsam ki, print id, deməli list, listin mənə id-sini verdirsəm, run, yaddaş adresini burada verir. Və Ctrl-R, daha doğrusu kodu təzədən çalışdıraq, bu proqramda belə deyil, və onun yaddaş ünvanı hər zaman dəyişilir. Fikir verirsiniz mi? Çünki komputerin yaddaşında tutduğu yerə görə bu yaddaş ünvanı dəyişir. Buna aid də maraqlı tapışıqlar olur. Düzdür, bizdə praktik Python-da olmur, amma nəzəri hissələrində bundan bağlı çox ciddi problemlər çıxa bilir. Yəni, komputer hər dəfə işlədikcə bu yaddaş ünvanı dəyişir. Yəni, hard diskdə başqa bir yerə köçür bu. İndi bunu anladıq. İndi bura fikir verək. Burada yazaq ki, list 2, yəni list 1 olsun bu belə. Və burada da list 1 deyək buna. Və burada da buna yenə list 1 deyək, dəyişir adını. Və burada da olsun list 2 bərabərdir. Yenə də bu. Bu şəkildə Ctrl-C, Ctrl-V. Bu da list 2-dir. İndi mən nəyi yoxlayıram? Bu yoxlamaların hamısını dırnaq işarələrinin içində, yəni komenti atım. Bu şəkildə görünməsinlər. Və başlayıram aşağıda başqa bir şey yoxlamağa. Bunu gizlətdik burada. İndi list 1, data bərabərdir list 1-ə. Bu belə. İndi mən nəyi yoxlamaq istəyirəm? Mən deyirəm ki, print, yoxla görüm, əgər list 1, deməli, bərabərdirmi, deməli, list 2-yə.
List 1, list 2'ye bərabərdir mi deyirəm? Yoxluyur deyir ki, bəli, list 1, list 2'ye bərabərdir. Deyirəm, yaxşı. Yoxla görüm, deməli, list 1, deməli, izdir mi? Deməli, list 2'ye bu şəkildə. Bunu da yoxlatdırıram. Run deyirəm, deyir false. Eyni deyil. A deyirəm, nətər ola bilər? Yəni, içindəki elementlər eyni daxil. Nətər ola bilər ki, list 1, list 2 deyil? Deyir ki, elə deyil, deyir. List 1 deyir, ayrı obyektdir. Yəni, yaddaşda başqa ünvan tutur. Məsəl üçün, mən yazsam ki, print, deməli, id list 1. Bu, bənə list 1-in id-sini verər və print desəm, id desəm və list 2 desəm, bu da mən list 2-nin id-sini verər və run eləyəndə görürəm ki, doğrudan da bunlar eyni obyekt deyilmişlər. Yəni ki, list 1 yaddaşda başqa adres tutur, list 2 də yaddaşda başqa ünvan tutur. Məsələn, əgər data list 1-ə bərabərdirsə, mən burada yoxlasam ki, data list 1-dirmi, bu düz çıxacaq. Məsələn, yazıram ki, print, deməli, mənim bu datam deyirəm, is list 1-dirmi? List 1 idi də deyəsəm, bəli. Run deyirəm. True deyir. Deyir ki, bəli, data deyir, list 1-in özüdür. Deyir ki, yəni list 1 orada kökdə var, bir nənə. Biz onu deyir, fərqli cür adlandırmışıq. Belə bir şey deyə bilərik buna. İndi burada məsələ nədən ibarətdir? Bunu bir dənə istəyirsə, sonda burada bir dənə qeyd eləyək, bir dənə bunu bağlayaq və no deyək buna. Lövhəni yaradıq. Və burada təsəvvür eləyək ki, bir məlumat var. Məsələn, bu kökdə üzr istəyirəm. Bu kökdə bir dənə məlumat var. Və bu məlumata siz bir dənə ad təyin edirsiniz. Bu bir ad olsun. Və bu adın üstündən də başqa bir ad təyin edirsiniz. Və bunu da üstündən üçüncü bir ad təyin edirsiniz buna. İndi burada məsələ nədən ibarətdir? Bu məlumat kökdədir də. Yəni o dəyişən bir şey yoxdur ki. Sadəcə o məlumat birinci olaraq bir dəyişəni mənimsəyir. İkinci olaraq o başqa bir dəyişəni mənimsəyir. Üçüncü olaraq da başqa bir dəyişəni mənimsəyir. Yəni ki, mahiyyət itibarilə həmin məlumat. Və ona görə də məlumat eyni olduğu üçün onun yaddaşda tutduğu yerdə, belə deyək, onun yaddaşda tutduğu yerdə eyni qalır. Və beləcə bu mövzunu da sizin üçün bitirmiş oluruq. Və bu kodları da buradan götürək, daha doğrusu bunu da açaq, bu da tam düşsün. Bunu bu şəkildə Ctrl-A, Ctrl-C və bunu da yerləşdirək bu plan faylımızın içinə. Bu faylı da hara qoyuram, hamınız bilirsiniz ki, həmin fayl sizdə olacaq. Əgər sizdə yoxdursa, əlaqə saxlayın və mən o faylı sizə göndərim. Burada isə bir xırda problem çıxıb, mən əlavə dırnaqlar qoymuşdum və həmin o dırnaqlara görə də, deməli, proqram başa düşə bilmir ki, haradan başlayıb, harada qutarmaq lazımdır. Məncə indi başa düşür. Belə. Və nəhayət olaraq, sonda sistem müəllimləri üçün Python təlimlərimizə daxil olan növbəti video dərsimizin daha sonuna gəldik. Ümid edirəm ki, faydalı bir video çarxı oldu. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.